Prezidentdən xəbərdarlıq, dəmir yumruq yerindədir. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. İndi azad edilmiş torpaqları ezam olunan insanlar və xarici qonaqlar hər şeyi öz gözləri ilə görürlər. Biz bütün azad edilmiş torpaqları bərpa edəcəyik. Axaraz xəbər verir ki, bunu Prezident İlham Əliyev aprelin 12-sində Bakıda Hərbi Qənimətlər Parkının açılışında çıxışı zamanı deyib. Sadəcə olaraq biz erməni vəhşiliyini heç vaxt unutmamalıyıq. Biz çox xeyirxah xalqıq. Bu həm bizim üstünlüyümüzdür, eyni zamanda qarşısında vəhşi olanda xeyirxah olmaq olmaz. Onlara elə cavab verməliyik ki, bunu öz tarixi yaddaşlarında əbədi saxlasınlar, bu onların yaddaşlarından heç vaxt silinməsin və silinməyəcək. Bugün orada baş qaldıran bəzi revanşist qüvvələr də bilməlidirlər, dəmir yumruq yerindədir, lazım olarsa bunların başını elə əzərik və buna əbədi son qoyulacaq dövlət başçısı bildirib. Paşinyanın oğlu Cəbrayılda necə mühasirəyə düşüb? 44 günlük Qarabağ müharibəsi ilə bağlı yeni detallar üzə çıxarmaqda davam edir. Ermənistan kibləri yazır ki, faktlardan biri Nikol Paşinyanın oğlu Aşot Paşinyanla bağlıdır. Belə ki, 2020-ci il oktyabrın əvvəllərində Paşinyan arvadı Anna Akopyanın məsləhəti ilə peraksiya planlaşdırıb. Onların məqsədi oğullarını Qarabağa göndərərək döyüşlərin gedişatı fonunda bir neçə effektiv kadr çəkməkdən ibarət idi. Yerivandan aparılan çəkiliş qrupunun çəkəcəyi kadrlar cəmiyyətdə qələbə təəssüratı yaratmağa hesablanmışdı. Nocomint Modern azı istinadən xəbər verir ki, Aşot Paşinyanın Cəbrayıl istiqamətinə aparılması və təhlükəsiz məsafədən döyüşlərə göyə qatılması təəssüratını keçmiş Yüksək Texnologiyalar Naziri Akop Arşakyanın başçılıq etdiyi koordinasiya qrupu təşkil etməli idi. Amma Azərbaycan ordusunun Cəbrayılı azad etdikdən sonra sürətlə Zəngilan istiqamətində irəliləyişi bu fəraksiyanın uğurla həyata keçirilməsinə mane olur. Əksinə, Aşot Paşinyanın da olduğu bir qrup hərbçi mühasirəyə düşür. Onların mühasirədən çıxarılması üçün həyata keçirilən əməliyyat zamanı 40-dan artıq erməni əskəri və zabiti məhv edilir. Çətinliklə də olsa ərazidən uzaqlaşdırılan Aşot Paşinyan təcili olaraq görüşə aparılır. Ermənistan ərazisinə gətirilən baş nazir oğlu Yerevana qayıdır. Aşot Paşinyanın peraksiyalarda iştirakı ilə bağlı plan puç olur. Əliyevin rusları istədiyimi alacağım mesajı. Prezident İlham Əliyevin Hərbi Qənimətlər Parkının açılışında verdiyi iki mesaj diqqət çəkir. İskəndər, Əliyev haradandır bu raketlər Ermənistan ordusunda? Sualını rusları ünvanlayır və əlavə edir ki, bizdə kifayət qədər məlumat var, sadəcə olaraq rəsmi açıqlama gözləyirik. Bir Azərbaycan İskəndər cavabını gözlədiyini ən yüksək səviyyədə bəyan edir. İki ruslara biz faktları açıqlamadan siz açıqlayan mesajını verir, Moskvaya vəziyyətdən çıxması üçün manevr etmək imkanı yaradır və qarşılığında istəklərini qəbul etdirmək gedişidir. Bakının İskəndər məsələsindən ağılla istifadə etdiyi məlumdur. Üç prezident bu ölümcül silah Ermənistanın əlinə necə düşdü? Hələ ki cavab ala bilməmişik. Amma alacaq deməsi Azərbaycanın sona qədər gedəcəyini bəyan etməsi deməkdir. İstədiyimizi almayana qədər İskəndər məsələsi bağlanmayacaq. Ordu tətikdədir. Əliyev Ermənistanda revanşist qüvvələrə həm də onların arxasında dayananlara dəmir yumruq yerindədir mesajını verir. Belə mesajlar zaman-zaman verilir, lakin bu dəfə Koçaryanın Moskva səfərindən sonra İrəvanda və Xankəndində revanşist qüvvələrin aktivləşməsi fonunda Bakı atacağı addımı açıq mətnlə göstərir. Bu əmri verənlər məsuliyyət daşıyırlar acıyı. Ermənistanda Gəncəyə raket zərbələri endirməsi əmrini verən insanlar müharibə cinayətlərinə görə məsuliyyət daşıyırlar. Axaraz xəbər verir ki, bunu Türk Şurasının informasiya və media üzrə məsul nazirləri və yüksək vəzifəli rəsmilərinin Gəncəyə səfərini müşahidə edən prezidentin köməkçisi Hikmət Hacıyev deyib. Ermənistan ərazisindən 2020-ci il oktyabrın 11-də Gəncə şəhərinə skad raketləri atılıb. Atəş edilməyə hazır vəziyyətə gətirilən bir neçə skad raketləri zərərsizləşdirildi. Ermənistan rəsmilərindən biri demişdi ki, məqsədləri odur ki, Gəncəni heç arxeoloqlar da tapa bilməsin. Ermənistanda Gəncəyə raket zərbələri endirməsi əmrini verən insanlar müharibə cinayətlərinə görə məsuliyyət daşıyırlar. Respublika üzrə pensiyaların aprel ayının 15-ci tarixində tam ödənilərək yekunlaşdırılması nəzərdə tutulub. Axaraz xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Qeyd olunub ki, həmin gün güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyası ödəniləcək. Xankəndidə mənzillər ucuzlaşdığını qiymət eləyər. Xankəndidə ermənilər tərəfindən satışa çıxarılan evlərin qiyməti sürətlə ucuzlaşıb. Pravda az Ermənistanın məşhur list am saytına istinadən bildirir ki, bir neçə ay əvvəl satışa çıxarılan evlərlə hazırda satışa çıxarılan evlərin qiyməti arasında 10% fərq var. List am saytında yerləşdirilən elanlardan açıq şəkildə görmək olur ki, Xankəndidəki mənzillərin qiymətində kəskin ucuzlaşma var. Dekabr ayında satışa çıxarılan 3 otaqlı mənzil 45 min dollara təklif olunurdusa, hazırda 41 min dollara təklif edilib. 2 otaqlı mənzillər 2-3 ay əvvəl 35-36 min dollara təklif edildiyi halda indi 27-30 min dollara kimi aşağı düşüb.
Ermənistan mətbuatı yazır ki, 44 günlük müharibədən sonra Xankəndini tərk edən ermənilərin bir çoxu yenidən ora qayıtmaq istəmir və bu səbəbdən də mənzillərini satmağa çalışırlar. Mənzillərə tələb olmadığı üçün isə qiymətlər aşağı düşməyə başlayıb. Pakistanlı direktor, Azərbaycan xalqının birliyi, Pakistan azad edilmiş ərazilərin bərpasında Azərbaycanı dəstəkləyir. Axaraz xəbər verir ki, bunu Qlobal və Strateji Araşdırmalar Mərkəzinin icraçı direktoru Xalid Taymur Akram deyib. İcraçı direktor bildirib, Pakistan azad edilmiş ərazilərin bərpasında Azərbaycanı dəstəkləyir və ümid edirik ki, tezliklə məcburi köçkünlər öz doğma torpaqlarına qayıdacaqlar. Akram vurğulayıb ki, Pakistan Dağlıq Qarabağ münaqişəsinin başlandığı andan etibarən Azərbaycanı dəstəkləyib. İkinci Qarabağ müharibəsi zamanı Azərbaycan xalqının birliyinin şahidi olduq və torpaqların azad olunması ilə bağlı Azərbaycanın sevincini bölüşürük. İcraçı direktor qeyd edib ki, Azərbaycan ilə Pakistan arasındakı münasibətlər 1991-ci ildən başlayır. Pakistan Azərbaycanın müstəqilliyini tanıyan ilk 3 ölkədən biri olub. Ölkələr arasında diplomatik münasibətlər 1993-cü ilin martında qurulub. ABŞ-dan Rusiyaya Ukrayna xəbərdarlığı aqressivliyin nəticələri olacaq. ABŞ dövlət katibi Antony Blinken Ukrayna ilə Rusiya arasında yaşanan Donbas krizisi ilə bağlı açıqlama verib. Telegraf.com xəbər verir ki, cənab Blinken Rusiyanın aqressiv siyasətinin nəticəsinin olacağını deyib. ABŞ Rusiya ilə Ukrayna sərhədindəki durumdan narahatdır. Məsələni Avropadakı müttəfiqlərimizlə müzakirə edirik. Prezident Bidenin qeyd etdiyi kimi Rusiya aqressiv və məsuliyyətsiz davranışına görə cavab verməli olacaq deyə dövlət katibi qeyd edib. Sabah Bakıya yağış yağacaq. Aprelin 13-də Bakıda və Abşeron yarımadasında əsasən yağmursuz hava şəraitinin üstünlük təşkil edəcəyi, lakin günün birinci yarısında bəzi yerlərdə qısa müddətli yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən axar azı verilən məlumata görə gecə və səhər duman olacaq, mülayim şimal küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 9-11, gündüz 15-19, Bakıda gecə 9-11, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 766 mm civə sütunundan 763 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 75-85, gündüz 45-55% təşkil edəcək. Aprelin 13-də Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 8-13, gündüz 19-24, dağlarda gecə 2-7, gündüz 9-14 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnozu əsasən aprelin 13-də Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteo əsas insanlar üçün əsasən əlverişlidir.